Azərbaycan dövlətinin müəyyən etdiyi iqtisadi inkişaf strategiyasının mühüm tərkib hissələrindən biri xarici investisiyaların ölkə iqtisadiyyatına cəlb edilməsidir. Bu istiqamətdə müxtəlif mexanizmlər tətbiq olunur, stimullaşdırıcı tədbirlər həyata keçirilir. Bəs rəqəmlə ifadədə gözləntilərimiz real ifadədə özünü əksini tapırmı? İnvestisiya mühitinin daha da genişləndirilməsi üçün hansı işlər görülür və görüləcək? Bu və digər sualların cavabını biz talk show-umuzun bugünkü buraxılışında almağa çalışacağıq. Xoş gördük, hörmətli tamaşaçılar. Talk show-umuzun qonaqlarını təqdim edirəm. Azərbaycanda İxracın və İnvestisiyaların Təşviqi Fondunun rəhbəri vəzifəsini icra edən Yusuf Abdullayev. Milli Məclisin deputatı Tahir Mirkişili. İqtisadi alim Vüqar Bayramov. Və İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin Strateji Planlaşdırma və İnkişaf Departamentinin müdürü Ramil Hüseyin. Yusuf Əmik olaraq sizdən başlayaq və ondan başlayaq ki, ümumiyyətlə son dövrlər, ələxsus son 3-4 il ərzində biz dövriyyədə olan müəyyən ifadələri eşidirik. Bu ifadələr nədən ibarətdir? İnvestisiya mühitinin daha da yaxşılaşdırılması, genişləndirilməsi, keyfiyyətcə yeni mərhələdə fərqli yanaşma. Ümumiyyətlə, bu ifadələr özündə nəyi ehtiva edir və biz investisiya mühitinin daha da yaxşılaşdırılması üçün hansı işləri görürük? Keyfiyyətcə nəyi dəyişməyə çalışırıq? Ondan başlayalım. Çox sağ olun, Rüfət mənim bu suala görə, ümumiyyətlə bu yaranmış şəraitə görə və mən əslində sizin sualınızın cavabları olduqca genişdir və çox doğru dediniz ki, son illər ərzində Azərbaycanda aparılan həm investisiya mühitinin yaxşılaşdırılması üçün, həm eyni zamanda təbii ki, istehsalın artırılması, qeyri-neft ixracının genişləndirilməsi istiqamətdə aparılan islahatlar çox ciddi və çox, belə deyərdim, praktik nəticələr verir. Burada bir neçə məsələyə mən toxunmaq istəyərdim ki, bilirsiniz ki, son 3-4 il ərzində 2015-ci ildən əsasən də başlamış cənab prezident tərəfindən islahatlar paketi ilk növbədə Azərbaycanda investisiya mühitinin yaxşılaşdırılmasına doğru tam olaraq yönəlmişdir. Burada biz nəyi görürük? Təbii ki, biz statistikaya nəzər salanda 1995-ci ildən 2017-18-ci illəri bizə əhatə eləsə, hökumətlə Azərbaycana 250 milyard dollardan artıq investisiyalar cəlb olunmuşdur. Bunların da sevindirici bir hal budur ki, 50%-dan çox, 125 milyard dollardan çox məhz xarici investisiyalardır. Bu investisiyaların daha da detallarına baxanda biz görə bilərik ki, burada birbaşa investisiyalar təxmini, belə deyim, bu son illər ərzində 85-86 milyard dollardır və bunların 70 milyarda yaxın investisiyaları məhz neft sektoruna cəlb olunmuşdur, 15 milyardı isə qeyri-neft sektoruna cəlb olunmuşdur ki, siz də bilirsiniz ki, ölkədə cənab prezidentin əsas yəni belə qoyulan məqsədlər, vəzifələr budur ki, məhz qeyri-neft sektorunun bura həm investisiyaların cəlbi, istehsalın bu sahədə artırılması, ixracın artırılması çox önəmli və prioritet məsələlərdən biridir. Təbii ki, burada tətbiq olunan investisiya mexanizmləri haqqında mən qısa məlumat vermək istəyərdim ki, burada eyni zamanda sənaye parklarının, sənaye məhəllələrinin yəni yaradılması, bilirsiniz ki, artıq bizim 5 dənə sənaye parkımız fəaliyyət göstərir. Burada Sumqayıt Kimya, Pirallahı, Balaxanı və Qaradağ, Mingəçevir sənaye parkları. Bu sənaye parklarında yaradılmış şəraitlər nəticəsində çox saylı investisiya layihələri həyata keçirilmişdir və bu çox önəmli məsələlərdən biridir ki, məhz 3.5 milyard, yəni ki, bu böyük bir rəqəmdir, yaxın bir investisiyaların cəlbi məhz sırf bu mexanizmə görə cəlb olunmuşdur. Bu da 10 min yeni iş yerin açılması deməkdir. Təbii Yusuf Əlim, biz mexanizmlərə toxunduz. Bu məsələyə əlbəttə ki, söhbət əsnasında yerdən qayıdacaq. Burada bir məqamda. Yəni, siz sənaye parklarını qeyd elədiniz. Burada əsas məsələ yəqin ki, qeyd etmək istəyirsiniz ki, investorlar üçün daha çox cəlb edici olan məqamlar məhz infrastrukturun yaranılmasıdır. Tamam, infrastruktur çox önəmli məsələdir. Digər, ilk növbədə infrastruktur. Təbii, yəni, bu istiqamətdə işlər gedir, onun detallarına varacaq. Digər vacib məsələlər də var, hansı ki, investorlar bir ölkəyə sərmayə yatıracaqları halda
birinci bəlkə də diqqət yetirəcəkləri məqamlardan biridir. Bu bəlkə də elə ictimai təhlükəsizliyin sabit olması ilə və daha təhlükəsiz bir məkana daxil olma ilə bağlıdır. Bu istiqamətdə işlər necədir? Ümumiyyətlə, xarici investisiyaların ölkə iqtisadiyyatına cəlb olunması bildiyiniz kimi bütün dövlətlərin dünyada çalışdığı və cəlb etmək istədiyi bir məsələdir. Çünki xarici investisiya yalnız və yalnız pulun gəlməsi deyil, eyni zamanda onun arxasında bilik, texnologiya və vərdişlərin gəlməsidir ki, indiki halda iqtisadiyyatın rəqabət qabiliyyətinin artırılmasında və inkişafında bu çox mühüm bir rol oynayır. Azərbaycanın keçdiyi çox möhtəşəm bir yol var. Bayaq bəzi rəqəmləri hörmətli Yusuf Məmmədə dedi. Amma ümumilikdə keçən il Dünya Bankının dünyada 754 məşhur və belə deyim, uğurlu sahibkarlar arasında apardığı bir rəy sorğusu var. Bu rəy sorğusuna görə xarici investisiyanın, xüsusən də birbaşa xarici investisiyanın bir ölkəyə gəlməsi üçün 4 mühüm şərtin əməl olunması vacibdir. Bunlardan birincisi siyasi sabitlik, ikincisi deməli daxili bazarın həcmi. Üçüncüsü tənzimlənmə, qanunların naliliyi və hüquqi məsələlər və dördüncüsü isə makroiqtisadi sabitlikdir. Bu dörd məsələnin bütövlükdə həll olunması, yəni ola bilər ki, biri olsun, digəri olmasın və yaxud da bütövlükdə olsun, hər bir ölkənin xarici investisiya cəlb edildiyini kifayət qədər artırır. Biz Azərbaycana fikir versək, mən qeyd edim ki, bəzi rəqəmləri mən də istəyərdim ki, bilək. Ümumiyyətlə, son dövrlər ərzində, xüsusən 2017-ci ilin biz göstəricilərinə baxsaq, müqayisə üçün deyim ki, bugün dünyada birbaşa xarici investisiyanın ölçülən mexanizmləri var və göstəricilər var. Məsələn, dünyada ortalama adam başına birbaşa xarici investisiyanın həcmi 190 dollardır. Bu rəqəm Türkiyədə 130 dollardır, Rusiyada 170 dollardır, Qazaxıstanda 255 dollardır, amma Azərbaycanda bu rəqəm 570 dollardır. Və yaxud da ki, baxsaq, birbaşa xarici investisiyanın ümumdaxili məhsulda payına baxsaq, dünyada bu pay ortalama 2,35%-dir. Bu, Türkiyədə 1,32%-dir. Gedir, Qazaxıstanda 2,55%-dir. Azərbaycanda bu rəqəm 7%-dir. O demək ki, bizim əslində keçdiyimiz son bu 17 il ərzində baxsaq, Azərbaycan bayaq da rəqəm burada səslədi. Keçdiyi kifayət qədər bir yol var ki, bu o demək ki, Azərbaycan xarici investisiyanın cəlb olunmasında adam başına birbaşa xarici investisiyaya bölgədə liderdir. Bu dörd əslində, belə deyim də, amillərin demək olar ki, hamısının üstə düşməz. Yəni, ölkədə uzun müddətdir ki, siyasi sabitlik var, daxili sabitlik var. Ölkədə makroiqtisadi göstəricilər kifayət qədər yüksəkdir, uzun müddətli belə deyim, sabitdir. Ölkənin belə deyim, tənzimləməsinə baxsaq, mən bir məclisin üzvü kimi qeyd edim ki, əslində Azərbaycan qanunvericiliyində bu gün ən çox və ən çevik olan dəyişilən qanunlar məhz iqtisadi qanunlardır. Və kifayət qədər bu istiqamətdə cənab prezident təşəbbüsü ilə yeni qanunlar və yaxud da ki, əvvəlki qanunlara dəyişiklik olunur ki, mexanizmlər daha çevik olsun. Dördüncü bizim xüsusilə belə deyim, qarşımıza duran ən böyük çağırış bazarın həcmi ilə bağlıdır. Çünki bildiyiniz kimi Azərbaycan böyük bazar deyil, böyük ölkə də deyil. Amma son zamanlarda həyata keçirilən siz iqtisadi layihələrə baxsanız, xüsusilə bu şərq-qərb və şimal cənub dəhlizin həyata keçirilməsi Azərbaycanın bazarını birdən-birə böyük istiqamətdə artırır. Təsəvvür edin ki, bugün Azərbaycandan bir Bakıdan bir dairə cızsanız, 4 saat uçuş məsafəsinə baxsanız və hətta ki, qatarın getmək istiqamətində baxsanız, bu təxminən 130 milyondan çox əhali 1,6 trilyon dollarlıq bir bazar deməkdir. Yəni, Azərbaycan bazarı deyə təkcə öz bazarımız yox, bizim çıxış imkanımız olan yaxın region bazarlarımız. Yəni, biz bunu bazardıq. Bu dövr ərzində belə bir infrastruktur layihələrinin artılması, yəni böyüməsi hər bir investor üçün Azərbaycanın yalnız daxili bazarı deyil, Azərbaycan deyəndə bütövlükdə bölgə nəzərdə tutulur ki, bax bu dörd amil əslində Azərbaycanda xarici investisiyanın gəlməsində mühüm rol oynamışdır. Mən bir məsələni xüsusilə qeyd etmək istəyərdim ki, Azərbaycanda xarici investisiyanın gəlməsi bildiyiniz kimi ilk 1994-cü ilin əsrin müqaviləsinə dayanır. Mən qeyd etdiyim bayaq bu dörd amildən 1994-cü ildə demək olar ki, heç bir Azərbaycanda yox idi. Yəni, makroiqtisadiyyatdan bizdə sabitlik yox idi, tənzimləmə ilə bağlı ölkə yeni-yeni yaranmışdı, digər məsələ və digər məsələ. Və 1994-cü ildə məhz müqavilənin bağlanmasında, Azərbaycanın xarici investisiyanın gəlməsində dünya ədəbiyyatında o qədər çox rast gəlməyən və iqtisadiyyatda da olmayan 5-ci bir amil var ki, bu da məhz ölkə lideri amilidir, şəxsiyyət amilidir. Məhz 1994-cü ildə Ulu Öndər Heydər Əliyevin şəxsiyyətində olan inam və onun garantiyası bu bayaq sağdığım 4 amil olmasa da belə Azərbaycanda əsrin kontraktının bağlanmasına və Azərbaycanın keçən bu müddət ərzində bayaqda qeyd olunduğu kimi 250 milyarddan çox investisiyanın bunun da yarısının xarici investisi olmasına şərait yaratdı. Yusuf müəllimin səsləndirdiyi rəqəmlərə istəyirəm diqqəti çəkim. Qeyd olundu ki, bu illər ərzində, yəni yatırılan investisiyaların təxminən 70 milyardı neft sahəsinə, neft sənayesinə, 15 milyardı özəl sektor tərəfindən birbaşa investisiyaların. Təxminən burada 5 dəfəlik bir fərq var. Vüqar müəllim, ümumiyyətlə bu investisiyaların qeyri neft sənayesinə yönəldilməsi üçün və daha çox yeni dövrdə biz daha çox qeyri neft sektorunun inkişafından danışırıqsa, bu prioritetdirsə, daha çox qeyri neft sektoruna
artımın yatırılmasını ümid bəsləyə bilərmi? Ya bu proqnozlar necədir? Bir ekspert kimi fikrinizi alaq. Təbii ki, daha çox investisiyanın neft sektorunun cəlb edilməsi obyektiv səbəblərlə olur. Çünki Azərbaycan neft ölkəsi, Azərbaycan neft ölkəsi olduğuna görə həm ümumi daxili məhsuldə, həm Azərbaycan ixracatının dövlət gəlirlərinin formalaşmasında neft sektorunun payı çoxdur. Yəni, nəzərə alsaq ki, bizim ixrac etdiyimiz məhsulların təxminən 90% neft və neft məhsullardır. Bizə gəlirlərinin formalaşmasında neft sektorunun payı 60% yaxındır. Deyimdə, neftin payı ümumi daxili məhsulun təxminən 1/3-dir. Bu baxımdan neft ölkəsi olduğumuza görə, təbii ki, neft sektorunun daha çox investisiyanın cəlb edilməsi izah edilə biləndə. Amma sözsüz çağırışlar dəyişib və siz qeyd etdiyiniz kimi Rüfət müəllim, artıq qeyri-neft sektorunun daha çox investisiyanın cəlb edilməsi daha prioritetdir və daha hədəflidir. Və xüsusən 2014-cü ildə neftin revazir qiymətinin aşağı düşməsi qeyri-neft sektoruna daha çox investisiyanın cəlb edilməsini daha da aktuallaşdı. Çünki 2014-cü ilə dək neftin revazir qiymətinin yüksək olduğu dövrdə Azərbaycanın qeyri-neft sektorunun investisiya imkanları vardır və infrastrukturun formalaşması həm də qeyri-neft sektorunun investisiya kimi də xarakterizə olmalıdır. Çünki qeyri-neft sektorunun inkişafı üçün infrastruktur olmalıdır və infrastruktur olmadan təbii ki, qeyri-neft sektorunu inkişaf etdirmək mümkündür. Hətta biz təbii ki, qeyri-neft sektorunun inkişafı ilə bağlı çox fərqli tədqiqatlar aparıq. Əgər qeyri-neft sektorunun artması fonunda kommunal xidmətlər qeyri-neft sektorundakı artıma adekvat olaraq cavab verə biləcəkmi və ya infrastruktur qeyri-neft sektorundakı artım tempini qarşılamaq imkanına malikdirmi? O baxımdan qeyri-neft sektorun həm investisiyanın cəlb edilməsi üçün, həm bütövlükdə neftdən kənar sektorun inkişaf etdirilməsi üçün infrastruktura ehtiyac var. Düşünürəm ki, birinci mərhələ, infrastrukturun formalaşması mərhələsi uğurla başlasası və etiraf etmək lazımdır ki, Azərbaycan son illər xüsusən əvvəlki illərlə müqayisədə çox fərqli bir infrastruktura malik ola bilib. Artıq yeni dövrdür və siz də öndə qeyd etdiyiniz kimi artıq keyfiyyət baxımından fərqli bir dövrdür. Artıq həmin infrastrukturun dəyərə çevirilməsinə ehtiyac var. İnfrastrukturun formalaşması təbii ki, müsbət halda infrastrukturun dəyər verməsinə ehtiyac var. Əgər infrastruktur dəyər vermirsə, infrastruktur xərc yaradacaq. Çünki infrastrukturun saxlama xərcləri var və bu gün aparılan islahatlardan məqsəd olan ibarətdir ki, formalaşmış infrastruktur dəyərə çevrilsin. Və onun dəyəri isə qeyri-neft sektorunda ifadə olunur. Qeyri-neft sektorunda yaranan və artan dəyər məhz əvvəlki illərdə formalaşmış infrastrukturun hansı formada dəyər yaratmasını birbaşa göstərir. Təbii ki, bu zaman alan bir prosesdə, strateji yol xəritəsində belə, yəni nəzərə alsaq ki, 3 dövr müəyyənləşib və həmin dövrlər üzrə prioritetlər başqadır. Baxımdan qeyri-neft sektorunun inkişafı indiki dövrdə investisiyanın cəlb edilməsi baxımdan prioritetdir. Hələ də təbii ki, neft sektoru investisiyanın cəlb edilməsində dominantlığı qoruyub saxlayır. Bu da bəlli səbəblərlə bağlıdır. Çünki əsrə müqaviləsinin nə bağlı yeni anlaşma imzaladı. Yeni anlaşma çərçivəsində həm konsorsiumun, həm də təbii ki, SOCAR konsorsiumun üzvü kimi investisiyaya bağlı öhdəliklər var və investisiya qoyuluşları həyata keçiriləcək və nəticə etibarı neft sektoru yenə də investisiya həyata keçirilir və cari investisiyalar var neft hasılatı ilə bağlı, mavi qaz hasılatı ilə bağlı və bu praktik olur hər il neft və qaz sektoruna sərmayənin cəlb edilməsi anlamına gəlir. Amma təbii qeyri-neft sektoru prioritetdir. Çünki nə üçün qeyri-neft sektorunun investisiyanın cəlb edilməsi daha əhəmiyyətlidir? Çünki biz əslində 3 makroiqtisadi göstərici ilə bağlı biz həmişə təbii ki, bizim üçün və bizim tamaşaçılar, vətəndaşlarımız üçün vacib olan məqam məşğulluqdur, sosial məsələdir. Və neft sektoru ümumi məşğulluğun cəmi 1%-ni verir. Və qeyri-neft sektoru ümumi məşğulluğun 99%-ni verir. Aqrar sektor məşğulluğun təxminən 38%-ni yaxına formalaşır. Və nəticə itibari ilə qeyri-neft sektorunun investisiyanın cəlb edilməsi və növbəti illərdə daha çox investisiyanın sərmayənin cəlb edilməsinə nail olması həm də ona görə vacibdir ki, biz yeni şəhərlərini qeyri-neft sektorunda yaradırıq. Və qeyri-neft sektoru inkişaf etdiyisən, daha çox sərmayə cəlb etdiyisən, nəticə itibarı bu yeni şəhərlərin yaradılması deməkdir, məşğulun təmin edilməsi deməkdir. Neft sektorunun bəlli bir yeni şəhərlər baxımından bəlli bir potensialı var. Həmin potensialdan artıq yeni şəhəri yaratmayacaq. Çünki digər tərəfdən də neft sektorunun texnologiyalaşma səviyyəsi kifayət qədər yüksəkdir və yüksək olduğuna görə artıq texnologiya iş yerlərinin də yerini alır və o baxımdan təbii ki, məhz həmin məşğulluq baxımından qeyri-neft sektoru bizim üçün vacibdir və təbii ki, Tahir müəllim qeyd etdiyi kimi həm də investisiya ona görə vacibdir ki, biz qeyri-neft sektorunu həmin o texnologiyana, bir innovasiyana gətirə bilək. Çünki biz qeyri-neft sektorunu inkişaf etdirmək üçün bizim bazar, təbii ki, qeyri-neft sektorunun istehsal baxımından böyük bazar deyil. 10 milyon istehlakçısı olan bir bazardır. Təbii ki, qeyri-neft sektorunun daha çox investisiyanın cəlb edilməsi yeni bazarlara çıxış imkanları vacib edir. Biz yeni bazarlara çıxmalıyıq ki,
daha neft sektoru, qeyri neft sektorunu daha sonra investisiyaya cəlb edə bilər. Bunun üçün də sərmayə ilə yanaşam da sərmayə özü innovasiya gətirməlidir. Know-how gətirməlidir, texnologiya gətirməlidir. Bu baxımdan təbii ki, bizim üçün prioritet həm də inkişaf etmiş ölkələrdən sərmayəni cəlb etməkdir. Avropa Birliyi, Amerika Birləşmiş Ştatları, Yaponiya kimi ölkələrdən sərmayəni cəlb edilməsinə nail olmalıdır ki, qeyri neft sektoruna həmin ölkələrdən innovasiyanın cəlb edilməsinə nail ola bilər və rəqabətdə davam gətirə biləcək və xüsusən də qonşu ölkələrdə yeni bazarlarda rəqabət apara biləcək innovativ məhsulları istehsal etmək mümkün olsun. Qeyd etdiyiniz o texnoloji yenilikləri biz neft sənayesində görürük. Bugün beynəlxalq konsorsiyumların Azərbaycanda o istehsalat sahəsində tətbiq etdiyi yeniliklər, elə yeniliklər var ki, bu yalnız Azərbaycanda tətbiq olunur. İndi adlarını çəkmək istəməzdim. Texnologiya rəqabət yaradır. Yəni səbr edin ki, Rüfət müəllim, 1994-cü ildə əsrə müqaviləsi bağlanan zaman dövlət neft şirkətinin texnoloji üstünlükləri baxsa və 2019-cu ildə dövlət neft şirkətinin texnoloji üstünlükləri qiymətləndirsək, fərqli bir statusdur. Niyə? Çünki neft sektoruna xarici investisiya səbəblərdən biri ondan ibarətdir. Xarici investisiya neft sektorunun texnologiyanı gətirdi və bu avtomatik olaraq milli aktoru belə də yumşaq desək məcbur etdi ki, rəqabət baxımından həmin o texnologiyanı mənimsəsin. Ona görə də qeyri neft sektorunda innovasiyanın gəlməz, həm də yerli sahibkarları üçün bir növ təşviq edəcək və ya məcbur edəcək ki, daha çox texnoloji üstünlüklərdən istifadə edə bilsin. Bəlkə də hansısa nəticələrdən danışmaq hələ bir qədər tez ola bilər, lakin biz deyə bilərikmi ki, artıq qeyri neft sektoruna da bu texnoloji yeniliklərin gəlməsi, yəni xarici investorlardan söhbət gedir, xarici investorların artımı var və bu dinamikanı necə qiymətləndirir? Belə bir ifadə işlədə bilərik, İmran müəllim. Ümumiyyətlə, bir nüansı qeyd eləmək istəyirəm ki, Azərbaycan Respublikası qeyri neft sektorunun son illər dinamik artışı buna dəlalət edir ki, bu sahədə görülən işlərin nəticəsi var. Şübhəsiz ki, strateji yol xəritələrinin qəbulu ilə də bu istiqamətdə ciddi islahatların davamı oldu və bir nüansı qeyd eləmək istəyirəm ki, ümumiyyətlə Azərbaycanda xüsusən də qeyri neft sektorunda biznes mühitinin yaxşılaşdırılması istiqamətdə kompleks tədbirlər həyata keçirildi. Ən azı sadə bir misal Dünya Bankının Doing Business hesabatında Azərbaycanın 25-ci yerdə qərarlaşması, 32 pillə 1 il ərzində irəliləməsi onu göstərir ki, biznes mühit üçün çox yaxşı şərait yaradılıb. Bu da öz növbəsində xarici investorlar üçün ölkəmizi cəlb edici bir ölkəyə çevirir. Bu çox müsbət göstəricidir və ümumiyyətlə Azərbaycan Respublikası, Azərbaycan bazarı və onun qonşu ölkələrinə yaratdığı əlaqələr xarici investorlar üçün bir çox imkanlar yaradırlar. Çünki Azərbaycanda həm ciddi şəkildə xidmət sektoru inkişaf edir. Buna turizmi misal göstərə bilərik və xaricilər investisiyaya yatırmanın xidmət sektorunda da gəlir əldə edə bilərlər. Eyni zamanda məhsul istehsalı istiqamətində də ciddi irəliləyişlər var. Məndən öncəki natiqlərin qeyd elədiyi kimi sənaye parklarımız xarici investorlar üçün çox yaxşı fürsətlər verirlər. Ümumiyyətlə Azərbaycanın aqrar sahəsində xarici investorlar üçün çox yaxşı imkanlar var ki, bu sektor orada torpaq vergisi istisna olunmadan hər hansı bir vergi alınmır və istehsal edilən məhsulların çox ciddi ixraz potensialı var. Ölkəmizin bu sahədə üstünlükləri var və Azərbaycan dövləti davamlı olaraq qonşu ölkələrlə də, yeni bazarlarla da münasibətlər yaradır və Azərbaycanda istehsal olunan məhsulların bu bazara çıxırılması istiqamətdə kompleks işlər görülür. Bu da investorlar üçün verilən əlavə dəstəkdir. Yəni, qeyri neft sektorunun inkişafı Azərbaycanda əsas prioritet olduğu üçün bu sahəyə yatırılan investisiyalarda elə ilk öncədən demək olar ki, gəlir olacaq, özü doğru olacaq və bu xarici investorlar üçün Azərbaycan çox yaxşı imkanlar təklif edir. Rahman, çox üzr istəyirəm. Mən istəyərdim söhbətimizi bir qədər konkretləşdirək. Elə strateji yol xəritələrinin natiqlərinin bir çoxu öz çıxışlarında qeyd elədilər. Mən istəyərdim strateji yol xəritəsində bu xarici investisiyaların cəlb olunması üçün müəyyənləşdirilən 3 əsas prinsipi tamaşaçıların da diqqətinə çatdırım. Burada qeyd olunurdu ki, ilk növbədə son dərəcə cəlb edici investisiya imkanlarının yaradılması, ya bura infrastruktur daxildir, artıq müəyyən mənada toxunduq, bu mövzunu da genişləndirəcəyik. İkinci istiqamət aparıcı beynəlxalq şirkətlərə məqsədi yönlü çıxış var idi və üçüncü mövcud və gələcək investorlar üçün birinci sinif xidmətlərin təşkil olunması. Bu üç istiqamət üzrə müəyyənləşdirilən prioritetlər üzrə işlər hansı mərhələdədir? Bildiyiniz kimi mənim təmsil etdiyim mərkəz monitor və qiymətləndirməsindən məsuldur yol xəritəsinin. Bu tədbirlərin konkret icraçı nazirlikləri var və ötən illərin nəticələri göstərir ki, qarşıya qoyulan məqsədlərə nail olunur. Bununla bağlı müvafiq qiymətləndirmələr də aparılır. İndi Asproman nümayəndəsi də bundan bağlı daha detallı məlumat verə bilər ki, çünki görülən işlərin müəyyən hissəsində Asproman da çox böyük töhfəsi var və yol xəritəsinin əsas hədəflərindən də biri bildiyiniz kimi ümumiyyətlə icrasının ilkin hesablamalara görə 27 milyard manatlıq bir investisiya lazımdır və bu işlərin görülməsi nəticəsində 450 min iş yerinin açılması hədəflənirdi və burada xarici investisiyalar xüsusi olaraq nəzərə alınmışdı. Çünki yol xəritəsindəki tədbirlərin bir hissəsinin reallaşması üçün xarici investisiyaların cəlbi vacibidir və o istiqamətdə də iş aparılır. Yusuf müəllim, mən real nəticələr.
Bəli, mən qısa bəzi məsələlərə də şərh vermək istəyərdim ki, çox hörmətli Vüqar müəllimin dediyi kimi, yəni iş yerlərinin yaranması nöqtəyə nəzərləmə, yenə də o statistik bir rəqəmlərə toxunmaq istəyərdim ki, sənaye parkları və sənaye məhələləri çərçivəsində, bilirsiniz, bu çox önəmli bir məsələlərdən biridir ki, bütün bu proseslər çox qısa bir müddətdə baş verir, ehtiva verir. Yəni, bu da çox önəmlidir ki, bu qısa müddətdə, yəni ki, bu cəlb olunan investisiyaların həm sənaye parkları, həm sənaye məhəlləri artıq 5 milyard manatdan, hətta 6 milyard manata yaxın, yəni dollardan desə 3.5 milyard dolları yəni həcmindədir və burada 10 mindən artıq yeni iş yerinin yaradılması artıq yaradılmışdır. Gözləntilərimiz təbii ki, bundan əlavə başqa bir mexanizm investisiya təşviqi sənədi. Yəni bilirsiniz ki, yəni əsas olaraq həm parklarda, çünki Vüqar müəllim də dediyi kimi, yəni infrastruktur çox önəmli bir məsələdir. Yəni infrastruktursuz bu nəticələri əldə etmək və bu ötən illərdə kifayət qədər dövlət tərəfindən və artıq səsləndirdiyimiz rəqəmləri nəzərə alsaq, yəni bu infrastruktura ciddi investisiyalar cəlb olunmuşdur ki, bugün o nəticələri biz görək, bu 10 min yeni iş yeri, eyni zamanda investisiya təşviq sənədi, bu da çox gözəl bir mexanizmdir. Bu, baxmayaraq ki, son 2-3 il ərzində bu fəaliyyətində artıq 300-dən artıq sahibkara, 350-yə yaxın layihədə təxmini 3 milyard manatlıq bir investisiya həcmi deməkdir. Burada da 23 min yeni iş yerin yaradılması artıq həyata keçirmişdir. Yəni ki, bu da konkret nəticələr, təbii ki, konkret rəqəmlər. O ki, qaldı strateji yol xəritəsi, təbii ki, orada siz sadaladığınız məsələlərdə bir infrastruktur haqqında biz çox geniş danışa bilərik. Eyni zamanda qlobal dəyər zəncirlərinin bizim yerli istehsalçılarımızın belə deyim, qoşulması ilə bağlı İqtisadiyyat Nazirliyi Asproma tərəfindən ciddi tədbirlər planı hazırlanıb və artıq hökumətə təqdim olub. Eyni zamanda yeni mexanizmlər, Invest in Azərbaycan, First in Azərbaycan, yəni Azərbaycanda ilk bu mexanizmlərdə artıq Cənab Prezidentin müvafiq fərman sərəncamları ilə yəni ki, imzalanmışdır və artıq fəaliyyətdədir. Bu təkliflər də artıq hökumətə təqdim olunub ki, yəni bu infrastrukturun artıq siz dediyiniz kimi, yəni ki, real nəticə verilməsidir. Eyni zamanda Tahir müəllim dediyi kimi Azərbaycan 10 milyon əhali ilə doğrudan da kifayət qədər belə deyərdim, orta bir bazardır. Böyük bir bazar deyil. Ona görə biz Azərbaycan olaraq bizim qlobal tranzit nəqliyyat layihələrində iştirakımız bu da çox önəmlidir. Kəmər və yol təşəbbüsü bu çox önəmli bir təşəbbüsdür. Şərq-qərb, yəni Cənub-şimal bu nöqtəyi nəzərində bizim investorlar üçün biz Azərbaycanı daha çox regional bir mərkəz kimi təqdim edirik. Çünki və Tahir müəllimin səsləndirdiyi kimi bu bizim 4 saatlıq yəni belə uçuş əhatəsində çox böyük bir bazar var. Yəni bu nöqtəyi nəzərdən təbii ki investorlar üçün bu perspektivlər çox maraqlı ola bilər. Eyni zamanda təbii Vüqar müəllimin söylədiyi kimi ixracın yəni bir investora gəl Azərbaycanda marağı varsa, istehsal qurursa, bu məhsulun tək Azərbaycan bazarında yox, eyni zamanda xarici bazara çıxarılmasında. Burada da artıq dövlətin 3 il bundan əvvəl Cənab Prezidentin imzaladığı Made in Azərbaycan brendinin təşviqi ilə bağlı olan çox ciddi mexanizmlər mövcuddur ki, yəni onlar da bilirsiniz ki, qeyri-neft ixracının artımına bilavasitə birbaşa yəni təsir edir, belə ki, müqayisə üçün də düşünürəm ki, rəqəmlər ən gözəl faktlardır və müqayisə üçün 2018-2017-ci ili müqayisələrində qeyri-neft ixracının 10% artımı və 2016-2017-də də müqayisədə yenə bu artımlar, yəni 20%-ə yaxın, bu bir daha praktik əməli nəticələrdir ki, yəni ki, bu mexanizmlər ciddi bir formada işləyir və eyni zamanda bir mexanizm, ixracın təşviqinin geri ödənilməsi, məsələn, son 3 il ərzində bu mexanizmdən 150 milyon dollardan artıq ixracın, qeyri-neft ixracın stimullaşdırılmışdır və bizim sahibkarlara 11 milyon manata yaxın pullar geri qaytarılmışdır. Bu da çox önəmli bir mexanizmlərdən biridir ki, bu infrastrukturların, yaradılan mexanizmlərin artıq o praktik, real nəticələrin verilməsidir. Bu nöqtəyə nəzərlən İqtisadiyyat Nazirliyi və təbii ki, bizim fondumuz, Azərbaycanda İxracın və İnvestisiyaları Təşviqi Fondu məlumat üçün də deyim ki, dünya, deməli, İnvestisiya Təşviqi Agentliklərin Dünya Asosiasiyasında bizim fondumuz vitse-prezident statusundadır və bu platformalarda da biz Azərbaycanda yaradılmış, yəni son illərdə yaradılmış infrastruktur və ümumiyyətlə şəraitlər haqqında mütəmadi məlumatları təqdim edirik və hörmətli Tahir müəllimin qeyd elədiyi adam başına düşən, yəni investisiya paylarının da barədə çox doğru
və belə deyim, yəni bizi sevindirici bir haldır ki, biz bu istiqamətdə və təbii ki, bu rəqəmlər, bu işlər olmasa, Ramil mənim söylədiyi kimi bizim Doing Business hesabatında 25-ci yerdə və dünyanın ən islahatçı ölkələrin arasında 10-cu, yəni bu sırada olmamız, ən 10 islahatçı ölkədən biri olmamız qeyri-mümkün idi. Ona görə bunlar siz, real nəticələrdir. Real nəticələr. Siz qeyd elədiniz, yəni bizdə investisiya mühitinin aspektləri, müxtəlif aspektlərinə toxundunuz, eyni zamanda stimullaşdırıcı tədbirləri də qeyd elədiniz. Bəs bizim həmin o sahibkarlara, həm yerli, həm də xarici sahibkarlara bu məlumatların çatdırılması, yəni onların məlumatlı səviyyəsinin artırılması da vacib şərtlərdən biridir. Bu istiqamətdə biz təbliğat mexanizmimizi necə qurmuşuq və real nəticələri bu nöqtəyə nəzərdən necə qiymətləndirir? Çox gözəl sual verdiniz və elə sizin sualınıza cavab verərkən mən demək istəyərdim ki, 2017-ci ildə cənab prezident tərəfindən imzalanmış sərəncam fərmanlar çərçivəsində kiçik orta biznes inkişaf agentliyi yaradılmışdır. Bilirsiniz ki, kiçik orta biznesin inkişafı və ümumiyyətlə bu sahibkarların Azərbaycan iqtisadiyyatında payı çox böyükdür və xüsusi yaradılmış məhz bu agentlik əsasən də bölgələrdə kiçik orta biznes evləri ilə və KOB evləri, KOB mərkəzləri ilə məhz sahibkarlara mütəmadi olaraq marifləndirici məlumatların təqdim olunması ilə artıq məşğuldur və doğrudan da bu çox sevindirir bizi ki, yəni ki, biz fərqi o artıq dediyim kimi nəticələrdə, rəqəmlərdə görürük. Eyni zamanda İqtisadiyyat Nazirliyi, bizim öz fondumuz Azərbaycan İxracın və İnvestisiyaların Təşviqi Fondu çərçivəsində Azərbaycan İxracatçılar Klubu da fəaliyyət göstərir. Bu klub və bizim öz fondumuz çərçivəsində də mütəmadi həm bölgələrdə, həm paytaxtda Bakıda yəni marifləndirmə məlumatları və ümumiyyətlə sahibkarlara bu məlumatlar təqdim olunur və artıq qeyd etdiyim kimi dünyada da fərqli-fərqli platformalarda, yəni burada bu həm sərgilərdə, investisiya sərgilərdə, digər sərgilərdə, geniş, böyük platformalarda bu barədə ölkə təqdimatları olunur, ölkədə həyata keçirilən islahatlar haqqında müfəssəl məlumatlar verilir. Bilirsiniz ki, bizim fondumuz tərəfindən, Aspromo tərəfindən mütəmadi biznes forumlar, biznes seminarlar, dəyərmə masalar təşkil olunur. Bu səpkidə də mütəmadi məlumatlar təqdim olunur ki, yəni xarici potensial investorlara ki, Azərbaycanda nə formada, nə infrastruktur və ümumiyyətlə nə şəraitlər yaradılmışdır və düşünürəm ki, artıq bizim elə burada səsləndirilən rəqəmlər ən gözəl, yəni belə göstəricilər və nəticələrdir. Təşəkkür edirəm Yusuf müəllim. Yusuf müəllim fondun üzərinə düşən işlər və onların gördüyü işlər barədə məlumat verdi. Müxtəlif beynəlxalq platformalar necə təmsil olunur? Lakin burada bir vacib məqam da var. Azərbaycandakı biznes və investisiya mühitinin necə olması haqqında və islahatların hansı yöndə aparılması haqqında ali səviyyədə də təbliğat var və biz bunu həm cənab prezident İlham Əliyevin müxtəlif beynəlxalq səfərlərdə, iki tərəfli görüşlərdə qaldırdığı əsas məsələlərdən biri məhz budur və beynəlxalq platformalar demişkən elə Dünya İqtisadi Forumunda məsəl üçün onlarla görüş keçirildi ki, bu da investorların cəlb edilməsi üçün yəqin ki, bir zəmin yaradır, amma effektivliyi nə qədərdir və bu bir xarici investor üçün ali səviyyədə həm cənab prezidentin, həm də biz ötən günlər ərzində birinci vitse-prezident Mehriban Əliyevanın Fransada görüşlərinin şahidi olduq. Ümumiyyətlə, bu görüşlər həmin o investorlar üçün nə deməkdir? Onların nöqtəyi nəzərini necə qiymətləndirilir? İlk öncə, Fəbrim, mən qeyd etmək istəyərdim ki, bayaq burada qeyri-neft sektoru ilə bağlı bir müzakirə oldu. Bir əlavə etmək istəyərdim ki, ümumiyyətlə, 2016-cı ildə qəbul olunmuş strateji yol xəritələrində istirahat qarşısında duran 4 mühüm hədəfdən birincisi məhz qeyri-neft sektorunda birbaşa xarici investisiyaların qeyri-neft sektorunun ÜDM-də 4% həddinə çatmasıdır. Yəni, bu hədəf artıq məyin olunub, bu kifayət qədər qeyd edilmiş ki, birinci və mühüm hədəflərdən biridir. Və mən səhifəmizdə 2017-ci ilin göstəricilərinə görə biz artıq bu hədəfin 3,3%-nə çatmışıq. Yəni, qeyri-neft sektoruna cəlb olunan birbaşa xarici investisiyaların qeyri-neft sektorunun ÜDM-də payı artıq 3,3%-dir. Bu istiqamətdə gedən işlər kifayət qədər aktivdir. Mən xüsusi qeyd edirəm ki, 2017-ci ildə əgər cəlb olunan birbaşa xarici investisiyaların 14% qeyri-neft sektoruna cəlb olunmuşdursa, 2018-ci ilin 9 ayının nəticələrinə görə bu 14% 20% olmuşdur. Yəni, qeyri-neft sektoruna həm həcm baxımından, həm keyfiyyət cəhətdən. Çünki bugün Azərbaycanda 9000-ə yaxın xarici kapitallı şirkət çalışır. Bugün təkcə biz bu yaxınlarda İtaliya nümayəndələrlə görüşürdük. Təkcə İtaliyadan Azərbaycanda 100-ə yaxın şirkət çalışır ki, məsələn, Azərbaycanın qeyri-neft sektoruna gələn
yatırılan ölkələrin siyasına baxsanız, məsələn, birinci yerdə İsveçrə durur və yaxud da ki, Avropa Birliği ölkələri var, burada Türkiyə var, digər ölkələr var və kifayət qədər aktiv və geniş coğrafiyasının olması bu istiqamətdə gedən işlərin kifayət qədər mühüm olduğunu deməyə əsas verir. Mən ümumilikdə qeyd edim ki, birbaşa xüsusən xarici investisiyanın cəlb olunmasında 3 mühüm mərhələ var. Bunun birinci mərhələsi bu investisiyanın cəlb olunması, ikinci mərhələsi investisiya gəldən sonra ölkədə üzləşəcək tənzimləmələr, üçüncü mərhələ isə rəqabət və ölkədən xaricə çıxa bilmək imkanıdır. Bu üç mərhələnin hər bir cəhətdə düzgün tənzimlənməsi son nəticədə xarici investisiyaların ölkəyə gəlməsinə çox imkan yaradır. Birinci mərhələ haqqında demək istəyirəm, sizin sualınız hər halda daha çox birinci mərhələ ilə bağlıdır. Yəni, bugün investisiyanın təşviq edilməsi baxımından bayaq burada Yusuf mənim də qeyd etdi. Yəni, həm Azərbaycan dövlət qurumları, həm bizim xaricdə yerləşən bu ticarət nümayəndələrimiz var, həm ixrac missiyaları Azərbaycanda, həm beynəlxalq marketin fəaliyyətinin aparılmasına bağlı dövlətin ardığı vəsait və bizim müvafiq orqanların həyata keçirdiyi fəaliyyət var. Amma bütün bunlarla yanaşı, eyni zamanda bu fəaliyyət həm də bildiyiniz kimi iki tərəfli fəaliyyətdir. Yəni, xarici bazar haqqında informasiyanın öyrənilməsi və bizim ixracatçılara dəstək verməklə də bağlıdır. Amma ölkə başçısının xüsusən son zamanlardan daha əvvəl də eyni zamanda Davosda keçirdiyi görüşlərdən də alınır. Eyni zamanda həm Azərbaycana səfər etmiş özəl sektorun, xarici özəl sektorun rəhbərləri ilə görüşəndə hər zaman xüsusi altından çəkilən bir xətt var ki, bu Azərbaycanın xarici investorlara daim dəvət etməsi, Azərbaycanın ən yüksək səviyyədə buna zəmanət durması və xarici investorlar üçün Azərbaycanda lazım olacaq qanuna uyğun şəraitin yaradılmasına bağlı göstərilən bir eyni zamanda bir diqqətdir. Eyni zamanda bəyəsdə qeyd etdiyiniz, hörmətli Mehriban xanım, birinci vitse prezidentin Parisdə keçirdiyi görüşlər və birbaşa biznes iş adamlarında görülən görüşdə bir davanda məsəs verir ki, əslində xarici investorların da Azərbaycana və Azərbaycan dövlət rəhbərinin çox böyük etimadı var və çox hallarda əslində bu görüşlərdən sonra bu görüşlər sonda xarici investisiyalara, müəssisələrin açılmasına, Azərbaycana gəlməyə və burada iri layihələrin həyata keçirilməsinə çevrilir. Bunun demək əsas verir ki, bu təcrübə kifayət qədər effektlidir. Məhz bu təcrübənin bir daha deyirəm tətbiq olması Azərbaycanda gələcəkdə də daha çox investisiyanın tətbiq olmasına imkan verəcək. İkinci mərhələyə gəldikdə isə tənzimləmələrlə bağlı. Mən qeyd etmək istərdim ki, qeyd olundu, bu gün Azərbaycan bildiyiniz kimi daxili tənzimləmələrdə doing business-də 25-ci yerdə durur. Amma bununla yanaşı, Azərbaycan bildiyiniz kimi daxili tənzimləmə ilə bağlı bugün geniş islahatlar paketi həyata keçirir. Yəni, təbii ki, müəyyən dərəcədə qarşımızda çağırışlar var, müəyyən dərəcədə problemlər var və bu çağırış və problemin həll olunmasına bağlı aktiv və çevik keçirilən islahatlar bütövlükdə Azərbaycanın beynəlxalq reytinqlərdə mövqeyinin kifayət qədər yüksəlməsinə səbəb olur. Çünki təkcə bir il ərzində Azərbaycanın birdən-birə 32 pirə irəlilənməsi həyata keçirilən islahatların çox mühüm bir nəticəsidir. Və sonuncu mərhələ təbii ki, rəqabət və ölkədən xaricdə fəaliyyət göstərməklə bağlı mühitin yaranması. Mən qeyd edim ki, bildiyiniz kimi islahatların mühüm istiqamətlərindən biri də ölkədə rəqabət mühitinin daha da təkmilləşdirilməsi, şəffaflıq və uçotun artırılmasından bağlı mühüm həyata keçirilən tədbirlərdir. Çünki məsələ bu yanvarın birindən qüvvəyə minən yeni vergilər məcəlləsinin də bildiyiniz kimi əsas istiqamətlərdən biri ölkədə şəffaflıq, uçotluluq və getdikcə rəqabət mühitinin artırılmasıdır. Yəni bu dediyim üç istiqamətdə aparılan ciddi həm ölkə rəhbərliyi tərəfindən, həm də bütövlükdə Azərbaycan daxilində, həm qanunverici ilə, həm icra orqan tərəfindən aparılan işlər onu deməyə əsas verir ki, xarici investisiyaların indən sonra da daha da cəlb olunması üçün lazım olan şəraitin daha üst səviyyəyə qaldırılmasına bağlı ciddi bir siyasi iradə var. Eyni zamanda ciddi bir iqtisadi iş gedir. Və mən düşünürəm ki, xarici investorlar tərəfindən də, yəni ən azı biz görüşdə də bunu görürük, xarici investorlarla müqayisə edəndə də və xarici investorlar tərəfindən bu çox yüksək şəkildə qiymətləndirilir. Biznes mühitinin şəffaflaşdırılması məsələsinə toxundunuz. Ümumiyyətlə belə qəbul olunmuş bir ictimai şüurda belə bir stereotiplər var idi ki, skeptik baxışlar var idi ki, ölkə daxilində biznesə başlamaq üçün müəyyən əngəllər, maneələr mövcuddur və illər ərzində dövlət başçısının müəyyənləşdirdiyi iqtisadi siyasətdə bu maneələrin aradan qaldırılması üçün kifayət qədər sistemli işlər görülür. Təbii ki, detallarına varmaq istəməzdim, lakin ictimai şüurda məhz bu bizneslə bağlı müəyyən stereotiplər mövcud idi. Vüqar müəllim, sizin fikrinizi alaq, bu stereotipləri qıra bilirikmi biz? Biz hansı mərhələdəyik hazırda? Biznes təfəkkürümüz necə? Şəffaflığın gözləndirilməsi çox vacibdir. Yəni, bugün əslində dünyada və ya dünya bazarında olan hər bir dollar üzərində bir rəqabət var. Və ölkələr çalışır ki, həmin o dolları investisiya formasında öz iqtisadiyyatına cəlb etsinlər. Bizim də təbii ki, regionda rəqiblərimiz var və biz regionda bir sıra ölkələrlə həmin o xarici investisiyanın cəlb edilməsi ilə bağlı rəqabət aparır və rəqabət təbii ki, həmin o rəqabətli tutmaq üçün və xarici investisiyanı cəlb etmək üçün sözsüz öncədə qeyd olunduğu kimi investisiya mühitinin daha da yaxşı olması və eyni zamanda xarici infrastruktur, xarici investisiyanın infrastrukturunun inkişaf etməsi kimi faktorların yanaşı, eyni zamanda şəffaf və şəffaf investisiya mühitinə və şəffaf sistemə mal, institusional baxımdan şəffaf institusional olması çox vacibdir. Etiraf etmək lazımdır ki,
yəni sırf müstəqil qiymətləndirmə aparsa və bizim mərkəzəsinə daimi olaraq müstəqil qiymətləndirmə aparır və biz öz qiymətləndirməmizi çox fərqli qurumlarla bölüşürük, dövlət qurumları, digər qurumlar və 2015-ci ildən etibarən biz bu istiqamətdə çox ciddi islahatların aparılmasını müşahidə edirik və bizim monitorinqlər göstərir ki, çox fərqli istiqamətlərdir. İstər idxal ixrac əməliyyatlarında 2015-ci ildən etibarən məsələn mərkəzləşdirmənin ciddi şəkildə aradan qaldırması və şəffaflığın müdafiə olunması, istər vergi sistemində, istər kömrük sistemində və xüsusən 2018-ci ildə keçirilən müşavirə cənab prezident vergi və kömrük sistemində şəffaflığın gücləndirməsi ilə bağlı, vericə də gizli iqtisadiyyatı qarşı mübarizənin genişləndirməsi ilə bağlı tapşırıqlar verdi və 2018-ci ilin əvvəlindən etibarən vergi məcəlləsində dəyişikliklər müşahidə etdi. Vergi məcəlləsində həyata keçirilən dəyişikliklər birbaşa şəffaflığın gücləndirməsinə xidmət edən dəyişikliklərdir. Və nəticə etibarilə şəffaf sistem yalnız xarici investisiyanın cəlb edilməsidir, həm də yerli investorların sərmayə qoyuluşlarının genişləndirməsi baxımından vacibdir. Bugün Azərbaycanda kifayət qədər böyük məbləğdə passiv kapital var və həmin passiv kapitalın da qeyri-neft sektorunun cəlb edilməsi olduqca vacibdir. Yəni, təbii ki, xarici investisiya öncə qeyd etdiyimiz kimi innovasiya gətirir, texnologiya gətirir, amma eyni zamanda ölkə daxilindəki kapitalın aktivləşdirməsi çox vacibdir. 2015-ci ildən sonra biz həmin o kapitalın mərhələli şəkildə aktivləşməsi və aktiv şəkildə iqtisadiyyatı yönətməsini müşahidə edir. Çünki səbəb nədir? Çünki elektronlaşma inkişaf edir, prosedurların sayı artır. Dünya Bankının Doing Business-ində Azərbaycan 25-ci yerdə qərarlaşması sadə bir fakt deyil. Yəni, Azərbaycan təbii ki, buna çox fərqli islahatlar nəticəsində nail oldu və Dünya Bankı üçün də əsas meyyar ondan ibarətdir ki, iş adamı hər hansı bir xidməti almaq üçün neçə prosedura keçəcək və nə qədər zaman, yəni neçə gün sərf edəcək. Və nəticə etibarilə prosedurların sayı azalır. Çünki prosedurların sayı xərcə qənaət deməkdir, vəsaitə qənaət deməkdir. Hər prosedura xərcdir. Bu, xüsusən əvvəlki dövrlərdə etiraf etmək lazımdır ki, rəsmi xərclərin yanaşı qeyri-rəsmi xərclər var ki, 2015-ci ildən sonra aparan islahatlar bu qeyri-rəsmi xərclərin demək olar ki, aradan qalxmasına imkan yaradır. Şəffaflığın gücləndirməsi həm də xərci azaldır. Çünki digər meyyar ondan ibarətdir ki, biznesə başlayan sahibkar və ya biznesini genişləndirmək istəyən sahibkar hansı dərəcədə və ya onun həm əldə etdiyi gəlir və ya milli gəlirin hansı faiz həcmində xərclə üzləşir. Xərcin azaldılması çox vacibdir. Prosedurların sayının azaldılması və eyni zamanda tələb edilən günlərin sayının azaldılması vacibdir. Azərbaycan əslində 2018-ci ildə Dünya Bankının hesabatı bir mənalı şəkildə 2015-ci ildən sonra həyata keçirilən islahatlara verilən bir beynəlxalq qiymət idi. Yəni, bugün bizim biz islahatları qiymətləndiririk və fərqli bugün təbii ki, fərqli aspektlər, fərqli istiqamətlər təyit edilən islahatlarla bağlı həm ictimaiyyətin məlumatlandırılması, həm hesabatların hazırlanması həyata keçirilir. Amma düşünürəm ki, ən vacib qiymət məhz kənar qiymətdir, beynəlxalq qiymətdir. Və Azərbaycan MDB-də bu kontekstdən birinci olması nəticə etibarilə kənardan verilən bir qiymətdir. Baxın, Dünya Bankının o cümlədən təbii ki, Davos İqtisadi Forumun hesabatında Azərbaycanın regionda birinci olması və xüsusən də inklüziv inkişafa görə, çünki inkişafa da yanaşma dəyişib, artıq inkişafın dayanıqlı deyil, inklüziv olması və hər bir vətəndaşın, hər bir stakeholderin həmin inkişafın yaranmasında, həmin dəyərin yaranmasında iştirak etməsi və həmin inkişafdan və dəyərdən faydalanması, yəni inklüzivliyin təmin olması çox vacibdir. Azərbaycan inkişaf etməkdə olan ölkələr arasında inklüziv inkişafa görə üçüncü yerdədir, iki üçüyə daxildir. Bu da kifayət qədər ciddi bir faktdır. Baxımdan düşünürəm ki, bizim təbii ki, islahatlara, xüsusən son illər aparan islahatlara verilən beynəlxalq qiymət kifayət qədər yüksəkdir. Bu, eyni zamanda investisiyanın cəlb edilməsi istiqamətindir. Xeyli işlər, xeyli imkanlar yaradır. Yəni, etiraf etmək lazımdır ki, həm İqtisadiyyat Naziri Asproma, həm xarici investisiyanın cəlb edilməsi, həm də Azərbaycan məhsulların xaricdə tanıdılması istiqamətində son illər xeyli işlər görür. Bu, həm investisiyanın cəlb edilməsi imkan yaradır, həm də bizim məhsulların Made in Azərbaycan brendi adında xaricdə təqdim edilməsi deməkdir. Bu, həm də bizim üçün ixracdır. Çünki investisiyanın cəlb edilməsi ixrac imkanları yaratmalıdır. Biz yeni bazarları çıxartmalıyıq. Cənab Prezident, deməli ki, son illər keçirilən müşavirələrdə iş adamlarını yeni bazarlara çıxmağa, öz məhsullarını yeni bazarlara ixrac etməyə səsləyir, onunla bağlı tapşırıq və göstərir tövsiyələrini
iş adamlarına bölüşür. Bu çox vacibdir. Çünki bazardan asılan ardından qaldırması baxımından vacibdir. Daha bahalı, alıcılıq qabiliyyəti yüksək olan bazarlara daxil olmaq baxımından vacibdir. Və eyni zamanda yeni bazarlara daxil olmaq həm də iş adamları rəqabətə hazırlayır. Yəni, Rusiya bazarında rəqabətlə Avropa Birliyi bazarındakı rəqabət eyni deyil. Etiraf etməliyik bunu. Biz Rusiya bazarında asanlıqla rəqabət apara bilərik, amma Avropa bazarında rəqabət apara bilsək. Bu deməkdir ki, biz Rusiya və qonşu ölkələrin bazarı daxil olmaqla çox geniş coğrafiyada rəqabət aparma imkanı malik olacaq. Bu baxımdan düşünürəm ki, dövlət başçısı tərəfindən mənəşmi strategiya, xüsusən yeni bazarlara çıxış imkanları Azərbaycanın qeyri-neft sektorunun ixrac imkanını artırması ilə bağlı həm tövsiyələr, həm tapşırıqlar nəticə itibarilə yaxın illərdə artıq qeyri-neft ixracatımızda daha yüksək artımlarla müşahidə olunacaq. Və Yusuf mənim qeyd etdiyi kimi 2017-ci ildə 25% qeyri-neft ixracatında artım var idi. Ötən il 10% artım oldu. Və təbii ki, bu faizin azalması ona bağlı, dəyər artdıqsa, təbii ki, faiz artımı nisbətən marjinallaşır. Bu da təbii ki, iqtisadiyyatda qəbul edilən bir yanaşmadır. Amma növbəti illər təbii ki, bizim üçün əsas sədəf 20-20 gələcəyə baş verici strateji yol xəritəsini müəyyənləşdirdiyi kimi adam başına düşən qeyri-neft ixracatının artırılmasının nail olmaqdır ibarət. Yeni bazarlara çıxış məsələsində toxundunuz. Yeni bazarlara çıxış həm də ciddi rəqabət deməkdir. Yeni bazarda özünü təsdiq edəncə malın təkrar alışını stimullaşdırana qədər müəyyən bir yol keçirilir. Ümumiyyətlə, sizin təmsil etdiyiniz qurumda bu ixrac icmalından bağlı müəyyən işlər görür və qiymətləndirməyə təbii ki, aparır. Biz yeni bazarlara çıxışda artıq bu istiqamətlərimizi genişləndirə bilmişikmi? Yoxsa necədir vəziyyət? Hələ qarşıda görüləcək işlər nədən ibarətdir məsələn? Ümumiyyətlə, çox yaxşı sualdır və bir nüansı qeyd edeyim ki, bu investisiya da aiddir, ixraca da. Bildiyimiz kimi bizim regionda tək Azərbaycan xarici investisiyanı cəlb eləmir. Gürcüstan, Qazaxıstan və digər qonşularımız da ciddi şəkildə Azərbaycandan rəqabət aparır və xarici investisiyanı özünə cəlb edir. Və bizim onlardan başqa bir problemimiz də var ki, bizim düşmənlərimiz var, ərazimizi işğal edir və dünya miqyasında Azərbaycanın inkişafına, bu ölkəyə investisiya gəlməsinə maraqlı deyillər. Yəni onlar da bizim əksimizə çalışırlar. Belə bir şəraitdə, çətin bir rəqabət şəraitində Azərbaycan bu investisiya özünə cəlb eləyir. Eyni zamanda həmçində ixracın genişləndirir. Məndən əvvəl həmkarlarımızın qeyd elədiyi kimi həqiqətən də qeyri-neft ixracında ciddi şəkildə artım tempi qorunur və bu ilin ilk 2 ayının rəqəmləri ümid verildi ki, 16.5% qeyri-neft sektoru üzrə ixracımızda artım olubdur və növbəti aylarda bunun daha da artacağı gözlənir. Çünki son illər yaranan məsələlərimiz qeyri-neft sektoru üzrə ixracımıza ciddi töhfə verir və proqnozlar özünü doğrulacaqdır bundan bağlı və bizim mərkəz də müvafiq işlər görür. Bildiyiniz kimi Azexport portalı Azərbaycan məhsullarının dünya bazarına çıxarılmasına ciddi töhfə verir. Əsasən də innovativ vasitələrlə də ki, az resurs xərcləməklə, sərf etməklə dünya bazarında daha çox Azərbaycan məhsulları tanınsın. Eyni zamanda Enterprise Azərbaycan portalı hazırda ölkəyə investisiya cəlb edilməsi istiqamətdə fəaliyyətə qoşulub. Düzdür, yenidir bu, amma bu istiqamətdə işlər görülür. Həmçinin ölkə rəhbərliyinin bütün fəaliyyəti də bu istiqamətdədir. Elə sonuncu Fransa səfərini qeyd elədiniz. Bildiyiniz kimi Fransa BMT Təhsil Şurasının 5 daimi üzvündən biri olmaqla yanaşı Avropa Birliyinin ən güclü dövlətlərindən biridir, yəni və çox böyük bazarı var və o bazar Azərbaycanın da hədəfindədir. Doğrudur. 2018-ci ildə bizim ixracımız 442 milyon olubdu. Amma ki, biz bunu artırmağı hədəfləyirik. Xüsusən də qeyri-neft sektoru üzrə ixracımızı bu istiqamətdə biz genişləndirməliyik. Hazırda Azərbaycan, yəni ötənin rəqəmlərinə görə dünyanın 113 ölkəsinə qeyri-neft sektoru üzrə məhsul ixrac edir. Amma ki, bizim hədəfimiz var. 2025-ci ilə kimi adam başına 450 ABŞ dollarına qeyri-neft ixracını çatdıraq. Bu, haradasa 5 milyard ABŞ dolları dəyərində qeyri-neft sektoru üzrə ixrac deməkdir və bu istiqamətdə fəaliyyət ciddi şəkildə güclənməlidir. Şübhəsiz ki, Azərbaycana investisiya yatıranlar da Azərbaycanın yaratdığı ixrac imkanlarından faydalana biləcəklər. Bu da əlavə üstünlüklər verir. Yəni, Azərbaycanda istehsal elədiyi məhsulları ixrac eləmək üçün dövlətin hər tərəfli dəstəyi var və ixrac prosedurları son 3 ildə çox ciddi şəkildə asanlaşıbdır. Bunu hər bir sahibkar deyə bilər. Hazırda bir pəncərə ixraca dəstək mərkəzidir. Ümumiyyətlə, bütün sənədləşmələr vahid bir yerdən həyata keçirilir. Bu çox yaxşıdır. Və yeni bazarlar istiqamətində də Asproma'nın kifayət qədər işləri var. Yusuf müəllim də qeyd elədi. Və Azərbaycan dövləti demək olar ki, arsenalda olan bütün vasitələrdən istifadə edir ki, ixrac genişlənsin, qeyri-neft ixracı təşviq olunsun. Eyni zamanda bunu investisiyalara da aid etmək olar. Bildiyiniz kimi, hazırda Ələt İqtisadi Zonası kimi layihənin də icrasında istiqamətdə ciddi irəliləyişlərə nail olunur ki, ölkəyə investisiya gəlsin. Eyni zamanda burada istehsal olunan məhsulun bir hissəsi daxili bazara yönəlsin. Həmçinin bir hissəsi də ixraca
yönəlsin ki, investor da daha çox gəlir əldə etsin və Azərbaycan bazarı onun üçün cəlb edici olsun. Eyni zamanda biz də istehsal edirəm məhsulları, Made in Azərbaycan brendi, dünyada təbliği də bu məqsədlərə xidmət edir. Biz kifayət qədər demək olar ki, görülən işlərdə müfəssəl danışdıq. Yusuf müəllim, bir məsələ qeyd etmək istəyərdim. Görülməli olan işlərə bir qədər toxunaq mı söhbətimizin sonunda? Siz kifayət qədər geniş işlər həyata keçirdirsiniz və çoxsaylı görüşlər keçirsiniz. Dünyanın müxtəlif yerlərindən potensial investorlarla, yəni sahibkarlarla görüşlər keçirirsiniz. Təbii ki, onların da Azərbaycan haqqında dedikləri var, onların da Azərbaycanda biznes və investisiya mühitini necə görmək istədikləri haqqında fikirləri var. Nəyi görmək istəyirlər və Azərbaycanın məhz investisiya üçün, sərmayə yatırmaq üçün, seçmək üçün hansı məqamlara biz daha çox diqqət yetirməliyik? Çox sağ olun, həmkarlarım çox müfəssəl məlumatlar təqdim elədi və düşünürəm ki, mən də bütün dediklərə, söylənilərə qatılıram doğrudan da. Amma sizin sual çox maraqlı sualdır və təbii ki, biz bu müzakirələri və görüşləri aparırıq və mən demək istəyərdim ki, bugün Azərbaycanda son illərdə aparılan islahatlar, biz buna islahat paketi adlandırsaq, mən deyərdim ki, dünya səviyyəsində ən müfəssəl və ən geniş bir islahat paketidir. Və təbii ki, mən bir məsələyə də toxunmaq istəyərdim ki, son illərdə əsasən də bizim investorlarla görüş zamanı, təbii ki, ilk növbədə investor ölkəyə gəlməsi üçün bunun ilk növbədə, belə deyim, yəni ki, viza alınmasında və s. kimi məsələlərdə bəzən müəyyən bir əngəllər çıxırdı. Biz sevinirik ki, son illər bu istiqamətdə də çox ciddi işlər aparılı və artıq, yəni həm bilirsiniz, həm bir turizmin inkişafına dair olan, həm yeni bir qurumun yaradılması, eyni zamanda vizal prosedurlarının sadələşdirilməsi çox önəmli amillərdən biridir. Və cənab prezidentimiz də bunu müşavirlərdə dəfələrcə söyləyib ki, yəni bu istiqamətdə ilk növbədə yəni addımlar atılmalıdır ki, bir Azərbaycana gələn bir turist, yəni potensial bir investor ola bilər. Potensial xarici öz ölkəsində bizim məhsulların potensial alıcısıdır. Yəni, bu çox önəmli bir məsələlərdən biridir və təbii ki, bizim ixracın genişləndirilməsi və dəstəklənməsi istiqamətində biz daha çox bu fikir mübadiləsi aparırıq, bu fikirləri eşidirik və onun üçün də, yəni elə bizim də Aspromo olaraq İqtisadiyyat Nazirliyinə və digər dövlət qurumlarına məhz Invest in Azərbaycan, First in Azərbaycan və Made in Azərbaycan layihələrini təqdim etmişik ki, bu bugün dəstəklənir və biz nəticələri görürük ki, doğrudan da nəticələr çox müsbətdir ki, yəni mütləq şəkildə bir bu infrastrukturun istifadə olunması və qeyri-neft, belə deyək, əslində investisiyaların və ixracın bir-birinə bağlılığı, mən deyərdim ki, çox sıxdır. Yəni ki, biz artıq bir neçə fəq bunu dedik ki, Azərbaycan özü kifayət qədər, yəni böyük investorlar üçün kifayət qədər bazar deyil və bunu nöqtəyə nəzərində yaradılmış infrastrukturlar daha çox ixracın, yəni həm yerli investisiya mühitinin yaxşılaşdırılmasından sonra ixracın stimullaşdırılmasına yönəlik olan bir təkliflər idi ki, bunlar mən qısa olaraq demək istəyərdim ki, Made in Azərbaycan brendinin təşviqi çərçivəsində tətbiq olunan 10 mexanizm demək istəyərdim ki, ən bütün ixracın bütün fazalarını əhatə edən bir mexanizmlərdir. Burada bizim ekspertimiz Hörmətli Vüqar müəllim söylədi ki, xarici bazarları bilmək, tanımaq da çox önəmlidir. Bir mexanizmimiz də məhz xarici bazarın araşdırılmasına aiddir. Bu üçün çox önəmli bir məsələdir və təbii ki, bugün söylənilən Avropa İttifaqı, Amerika və Yaponiya kimi ölkələrindən gələn investisiyalar təbii bu innovasiya deməkdir, yenilik deməkdir. Bu da çox önəmlidir ki, bu mexanizmlər həm ixracın genişləndirilməsi, investisiyaların cəlbini stimullaşdırılır və əksinə. Yəni, bu bir-birinə bağlı olan bir proseslərdir və mən demək istəyərdim ki, siz də artıq öz sualınızda və Tarım əlimin dediyində bizim ölkə rəhbərliyimizin də bütün demək platformalarda bizim ölkədə Azərbaycanda yaradılmış inkişaf, yaradılmış infrastruktur, ümumiyyətlə şərait haqqında məlumatlar mütəmadi verilir. Mən qısa olaraq bunu da demək istəyərdim ki, ölkədə keçirilən beynəlxalq çox nüfuzlu tədbirlər, yəni ki, burada mən həm idman tədbirlərini nəzərdə tuturam, burada digər humanitar tədbirlər, bu da çox önəmli bir məsələlərdən, amillərdən biridir ki, bizim ölkəmiz artıq demək olar ki, bütün qitələrdə tanınır və təbii ki, burada bu tanınma nöqtəyə nəzərdən investorların cəlb olunması asanlaşdırılır və məhsullarımızın ixracı nöqtəyə nəzərindən, yəni
bu yeni istehlakçıların əldə olunmasına çox böyük töhfə verir. Çox təşəkkür edirəm studiyamıza gəldiyinizə görə. Təbii ki, mövzumuz geniş, biz ayrılan vaxt sizə kifayət qədər məhduddur. Növbəti verilişlərimizdə də biz mütəmadi olaraq mövzuya qayıdacağıq. Çünki konkret hədəflər var və yaxın orta və uzun müddətli perspektivdən nələrin edilməsi haqqında cəmiyyətin də məlumatlandırılmasında kütləvi informasiya vasitəsi kimi bizim də üzərimizə müəyyən iş düşür və bu mövzu təbii ki, davam etdiriləcək. Bir daha təşəkkürlər, işlərinizdə müvəffəqiyyətlər arzulayıram. Tamaşaçılara isə bir daha xatırladım ki, bugün studiyamızın qonaqları Azərbaycanda İxracın və İnvestisiyaların Təşviqi Fondunun rəhbəri vəzifəsini icra edən Yusif Abdullayev, Milli Məclisin deputatı Tahir Mirkişilin, İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin Strateji Planlaşdırma və İnkişaf Departamentinin müdürü Ramil Hüseyn və İqtisadçı alim Vüqar Bayramov. Görüşərik.